Ötən gecə Şəki şəhəri ərazisində güclü yağış və küləklə müşahidə olunan qasırğa bir sıra fəsadlar yaradıb. Qasırğa daha çox şəhərin yeni yaşayış massivində, 104-cü kvartalda müşahidə olunub. Belə ki, külək bir neçə evin damını tamamilə dağıdaraq bir neçə 100 metr aralıya atıb. Eyni zamanda sahibkarlıq obyektinin də damını külək uçuraraq Oğuz-Şəki yolunun əks istiqamətinə salıb. Külək ərazidəki elektrik dirəklərini, yenicə inşa olmuş daş hasarları da aşırıb. Axşam külək oldu, qasırğa oldu. Üstünü aparatı da külək 60 metr, 70 metr uzaqlıq yolun kənarına saldı obyektin üstünü. Dünən olan fövqəladə hal nəticəsində evimizə külli miqdarda ziyan dəymişdi. Yəni, axşam gecə saat 11-12 radələrində güclü külək nəticəsində yəni, gördüyünüz kimi belə bir fövqəladə hal baş vermişdi. Yəni, evin içi də həddindən artıq çox zərər görmüşdü. Evimin üstünü külək aparıb. Şəki şəhər icra hakimiyyəti yanında fövqəladə hallar komissiyasının əməkdaşları hadisə yerində olub. Zərər çəkmişlərin evlərinə, həyət bacalarına baxış keçirilir. Dəymiş ziyanın miqdarı dəqiqləşdirilir. 6 evin dam örtüyünə bir neçə nəfərin həyət yanı sahəsinin hasarına ziyanlıq dəymiş və o 6 evdən də 3 evin dam örtüyü tamamilə vurulğan götürüb. Evlərdən 100-150 metr aralıya atmışdı. Hal-hazırda vətəndaşlara dəyən ziyanlıq şəhər icra hakimiyyətinin fövqəladə hallar komissiyası tərəfindən araşdırılır, dəyən ziyanlıq müəyyənləşdirilir və bununla bərabər müvafiq sənədləşmişlə aparılaraq mərkəzi icra hakimiyyəti orqanlarına məlumat veriləsin.